İslamda ifrat və təfrit anlayışını necə qəbul edək? Sualdan da göründüyü kimi, İslamda ifrat və təfrit anlayışı yoxdur. İslam dini mötədil dindir, orta yollu bir dindir. İslam dinində olan insan Qur'an-ı Kerimi gözəl öyrənərsə, Allah Resulü sallallahu aleyhi və aleyhi və səlləmin sünnətini gözəl oxuyar, öyrənər və yaşayarsa, səhabənin və əhl-i beytin yolunu özünə düstur tutarsa, təbii ki, nə ifrata varmaz, nə də təfritə varmaz. Çünki Hz. Əl-İslam buyurur ki, məni sevənlər üç hissəyə bölündülər. Bir hissə sevgidə ifrata vardılar, bir hissə isə təfritə vardılar. Bir hissə orta yolu tutdu. Təbii ki, dinimizdə ifrat və təfrit anlayışı yoxdur. Orta yol var, amma ifrata və təfritə İslam dinini gözəl şəkildə anlaya bilməyən insanların və ya dərk edə bilməyən insanların və yaxud da İslam dinini tam həyatında yaşaya bilməyən insanların ifrata və təfritə varmaları müəyyən zamanlarda ortaya çıxmış olur.